Bugün keçirilən mətbuat konferansı əsasında son günlər Ermənistanda yaşanan və hələ də davam edən proseslərin məntiqi nəticəsidir. Təxminən 6 gün bundan əvvəl Ermənistan mediasında xüsusilə də Nikol Paşinyanın maliyyələşdirdiyi və Ermənistan Başnazir Dəftərxanasının nəzarətində olan mediada belə bir iddia yayıldı ki, güya Nikol Paşinyan yanvarın 10-una kimi Rusiya vaxt verib və bu ultimatumunun yerinə yetirilməsini tələb edəcək. Əks təqdirdə güya, sən demə, Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını tərk edəcəkmiş. Bu ultimatumla bağlı iddianın özü çox absurddur. Gümrüdə keçirilən anti-Rusiya mitingi kimi bir real bir məsələ idi. Bugünkü mətbuat konferansında isə Paşinyan yenə də yalan danışıb, yenə də həmişəki olduğu kimi siyasi əllaməçiliklə məşğul olub. Əvvəla, Paşinyan bugün iddia edib ki, sən demə, Laçın yolu, o çox böyük inadla həmən yolu Laçın dəhlizi adlandırır. Laçın dəhlizi adlı bir anlayış yoxdur. Laçın görüs kendi yoldur və o yolun Laçın hissəsidir. Laçın əlindən keçən hissəsidir. Həmən yol, sən demə, güya Rusiya sürməramlar o yolun fəaliyyətini təmin etməlidirlər və təhlükəsizlik təmin olmadığına görə Paşinyan bilavasitə və birbaşı olaraq Rusiyanı suçlayıb. Belə deyil. O 2020-ci ilin noyabrın 10-unda imzalanmış üç tərəfli bəyanatın 6-cı maddəsinə istinad edərək bunu bildirir. Lakin 6-cı maddədə bildirilir ki, həmən yolun təhlükəsizliyini və funksiya göstərməsini, fəaliyyətini dövlətlərin üçü də təmin etməlidir. Azərbaycan, Rusiya və Ermənistan. Ermənistan üzərinə düşən öhdəlikləri birmənalı olaraq yerinə yetirmir və yerinə yetirmək niyyətində olmadığını açıqlayır. Rusiya üçün məramlar sadəcə olaraq həmən yolla gediş-gəlişin təhlükəsizliyini və yola başlayan nəqliyyat vasitələrinin və sürücülərin qaydalara əməl etməsini tələb etməli. Yəni, checkpoint postlarında onlar deyəndə, nəzarət buraxılış məntəqələrində və postlarında sadəcə bu. Hər hansı bir formada təhlükəsizliyin təminatı Rusiya sülh məramları tərəfindən inhisar formasında və inhisar formatında həyata keçirilə bilməz. Çünki həmən yol Azərbaycan ərazisindən keçir və Azərbaycan ərazisi sahildiyinə görə yolun təhlükəsizliyin təminatı eyni zamanda yolun Azərbaycan üçün təhlükə kəsb etməməsi Azərbaycan tərəfindən təmin olunur. Laçın yolunda olan ekoloji aktivistlərin və həyata keçirdikləri aksiyanın bilavasitədir, bir mənalı məqsədi və mənası da budur ki, Azərbaycanın təhlükəsizliyi təhdidlərinin qarşısı alınmalı, təbii sərvətlərimizin istismarına son qoyulmalı, Laçın yolu ilə Ermənistandan Rusiyalı sülh məramları müvəqqəti operativ nəzarət arealında olan ərazilərimizə silah, sursat, terrorçu daşınmasına son verilməlidir. Paşinyan daha sonra regional təhlükəsizlikdən, regional inteqrasiyadan, həmçinin logistikadan da danışıb və bildirib ki, Türkiyə ilə sərhədlərin açılması və labid və vacibdir, iki tərəfli daşımalar olmalıdır, sərnişin və nəqliyyat daşımaları intensivləşməlidir. Bəli, biz də bunu istəyirik. Lakin Paşinyan bu məsələni Azərbaycanla olan problemin həllindən tamamilə kənar müstəridə görür. O yenə də çox hiləgər şəkildə Ermənistan-Türkiyə münasibətləri, Ermənistan-Azərbaycan münasibətləri kontekstindən çıxararaq bilavasitə İrəvan və Ankara arasında olan təmaslar müstəvisinə gətirmək istəyir. Bu da son 30 ildə Ermənistanın dayanmadan cəhd göstərdiyi bir məsələdir, yəni alınan məsələ deyil. Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşma formatı bilavasitə İrəvan-Bakı münasibətlərindən asılıdır. Əgər Paşinyan bölgənin regional logistika layihələrində qoşulmaq istəyirsə, əgər Paşinyan Azərbaycan və Türkiyənin həyata keçirdikdə layihələrdə Ermənistanın da yer almasını istəyirsə, bunun çox sadə bir yolu var. Paşinyan ilk əvvəl Ermənistan-Azərbaycan arasındakı sərhədin müəyyənləşməsinə qoyduğu sədləri aradan qaldırmalıdır. Sərhəd bəlli olmasa, hansısa bir layihəyə Ermənistan qoşulmasında söhbət belə gedə bilməz. Məsələ heç də Ankaranın və ya da Bakının istəyindən asılı deyil. Məsələ odur ki, beynəlxalq şirkətlər, xarici dövlətlər müəyyən edir.